YF söhbətlərini əzbərləyirik. Deyirik ki, təyin oblast demək DF deməkdir. Qiymətdar oblastı demək YF deməkdir. Bir də imtahanda eləcənə belə düşər. Bu çətin sual deyil. Sadəcə bu işarələməyə görə danışıram. Təyin oblast dediyinə görə X-in aldığı qiymətdir. X harada başlayıb doktor? Bir də onu nəzərə alın. Bax, əgər bu dairənin içi qaralanıbdırsa, onu nə olar? Alar. Kvadrat mötərizədə olarsa. Üçə kimi. Bu ərək nədir sınav? Nədir? A bəndir. Amma məsəl üçün da bizdən soruşsaydı YF-i nə işmən? Qiymətdar oblastını soruşsa nə deyərdi? Y2 soruşur. Harada başlayır? Yalan danışsın. Bax, mənfi 1 deyil aşağıda. Mənfi 0 tam nə qədərsə, heç bilsəm, görsəm heç bilmirik. İstəmir deyə verməyibdir da. Nöqtəli verdir. Sarı var da, belə bir aralıqdır. Bu misalda dayanma səbəbim nədir? Təyin oblast deyəndə DF dedik, qiymətdar oblastı deyəndə YF dedik. Təyin oblast X deməkdir, qiymətdar oblastı Y deməkdir. O dairənin içi qaralanıbdırsa, onu götürürsən, dairənin içi boş olarsa, yumru mötərizədə yazsın.